Uyğunluğu müəyyən edin. Demək, baxırıq bizdən 2 inzibati rayon qeyd olunub, Daşkəsən rayonu və Kəlbəcər. Qarşısında isə faydalı qazıntılar. Demək, biz inzibati rayonlar üzrə hansı faydalı qazıntılara uyğun gəldiyini müəyyənləşdirməliyik. Belə ki, faydalı qazıntılara nəzər salaq. Aluminit, bəli, aluminit Azərbaycanda zəilik adlı aluminit yatağımız var ki, hansı ki bu yatağa biz Daşkəsəndə rast gəlirik. Belə ki, Daşkəsən ərazisində biz aluminit yatağına uyğun gələcəyik və aluminit yatağımız Daşkəsənə uyğun gələcək. Digər bəndə baxırıq. Xromit ehtiyatlarımız. Bəli, xromit ehtiyatlarımız Azərbaycanın Kəlbəcərdə və əsasən Laçındadır. Demək ki, Kəlbəcər arasında Göydərə adında belə bir xromit yatağımız var. Belə ki, biz bunu artıq aid edəcəyik. Demək ki, Kəlbəcər rayonuna. Gips yatağı, belə bir gips yatağı bizim Ağcı kənddə var, yəni Goranboy ərazisində və bu demək ki, bu bənd yanlış bənddir. Bunu biz aid edə bilməyəcəyik heç birinə. Bentonit gedib, bu bəndə isə biz Qazaxda daşsalda rast gəlib, bu da yanlış bənd olacaq demək ki. Civə bəli, Azərbaycanın əsas civə yataqları yenə Kəlbəcərlə Laçındadır və demək ki, biz 5 bəndini də aid eləyəcəyik Kəlbəcər ərazisinə və dəmir filizi yatağımız, bəli, bizim Daşkəsəndə əsasən dəmir filizi mədənlərimiz var ki, demək ki, bu bəndi də biz aid etməli olacağıq Daşkəsən rayonumuza. Beləcə bizim doğru bəndimiz Daşkəsən üçün 1 üçün 1, 6, 2 üçün, Kəlbəcər üçün 2, 5 bəndi doğru bənd olacaqdır.